sorğudasan. Parlament buraxılsa Aqil Abbas növbəti seçkilərə qatılmağı düşünürüm. Mən 3 dönəm deputat seçilmişim Qarabağdan. Və hər dəfə də seçiləndə getmişəm cəmaatın yanına. Mən ümumiyyətlə cəmaatın içindəyəm. Soruşmuşam ki, qardaş, məni təzədən deputat görmək istəyirsiniz? Devlərə gəlib namizədliyimi vermişim. İndi yenə gedəcəm. Cəmaatdan soru soracağam. Desələr ki, getdi qardaş, razıyıq, ver. Verəcəm. Desələr yox, səndən narazıyıq, çıx gedəcəm evimizə. Aydın Hüseynov növbəti seçkilərə qatılmağı düşünürüm. Bilirsiniz ki, mən Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvüyəm və eyni zamanda parlamentdə Yeni Azərbaycan Partiyasının namizədi kimi, yəni təmsil olunmuşam, yəni namizədliyimi Yeni Azərbaycan Partiyası verir. Və ona görə də Yeni Azərbaycan Partiyasının qərarına biz fəaliyyət göstərəcəyik. Təşəkkür edirəm, uğurlu. Sağ olun, sağ olun. Azay Quliyev necə düşünür? Mən bayaq dedim, Azay Quliyevin seçkilə bağlı qərarını siz yaxın zamanda biləcəksiniz. Hər halda bu barədə indidə nəsə demək mən məqsədən müvafiq hesab etmirəm. Fazil Mustafa növbəti seçkilərə qatılmağı düşünürmü? Əlbəttə, qatılmağı düşünürük. Burada söhbət ondan gedir ki, həm də savadsız tərtib edirlər siyahını. Məsələn, yazılar namizəd olmayacaq. Yazılar yenə deputat seçilməyəcək, başa düşülür. Deputat olduq da, olmadıq da, onsuz da biz həmişə millətə vəkillik eləyəcəyik, problem yox. Deputat Vahid Əhmədov bəs seçkilərə qatılacaqmı? Mütləq. Söhbət yalnız gənclərin gəlməsindən gedmir. Ümumiyyətlə, mən belə hesab edirəm ki, Milli Məclis siyasət meydanıdır. Burada gənclərdən başqa digər siyasəti anlayan, siyasətdən başa çıxan, öz danışığını bilən, beynəlxalq aləmdə tanınan, İnsanlar tərəfindən qəbul edilən insanlar da olmalıdır, amma gənclik də əlbəttə gəlməlidir. Fərəc Quliyev növbəti seçkilərə qatılmağı düşünürmü? Bunu partiya müəyyənləşdirir təbii ki, amma hər bir partiyanın işi seçkilərdə iştirak etməkdir. Mənim iştirak edib etməməyim də yəqin ki, partiya müəyyənləşdirəcək. Təşəkkür edirəm. Mən təşəkkür. Parlament buraxılsa, növbəti seçkilərdə Fəzail İbrahimli namizədliyini verəcəkmi? Fikirləşəcəm. Güman eləyirəm ki, bütün götür-qoy etdikdən sonra mənim növbəti parlament seçkilərində iştirak etməməyimə heç bir səbəb yoxdur. Musa Qasımlı növbəti seçkilərə qatılmağı düşünürmü? Ötən müddət ərzində mənim telefonum 24 saat açıq olub. Bütün seçkilərə həmişə açıq olmuşam. Seçkilər üçün əl çatan deputat olmuşam və öz səlahiyyətlərim çərçivəsində fəaliyyət göstərmişəm. Çox sağ olun. Təşəkkür edirəm. Xan Hüseyin Kazımlı növbəti seçkilərdə namizədliyini irəli sürməyə düşünürmü? Düşünürəm. Amma heç kim vəzifədən narazı qalmaz. Etiraz eləməz.